Azərbaycanda koronavirus infeksiyasına 4267 yeni yoluxma faktı qeydə alınıb. 2566 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 41 nəfər vəfat edib. İndiyədə ölkədə ümumilikdə 138 min nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 83800 nəfər müalicə olunaraq sağalıb, 1551 nəfər vəfat edib, aktiv xəstə sayı isə 52649 nəfərdir. Son sutka ərzində yeni yoxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 15808, ötə müddət ərzində isə ümumilikdə 1 milyon 797026 test aparılıb.